Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında görkəmli oftalmoloq alim Zərfə xanım Əliyevanın anadan olmasının 98-ci il dönümü münasibətilə gözlərə işıq verən zərif insan ömrü mövzusunda tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Mərkəzi Elmi Kitabxananın direktoru professor Məmməd Əliyev AMİA-nın həqiqi üzvü Zərfə Əliyevanın oftalmologiya sahəsində gördüyü misilsiz xidmətlərdən danışıb. Görkəmli alimin zəngin elmi irsinin bu gündə aktual olduğunu vurğulayan direktor Zərfə xanım Əliyevanın elmi pedaqoji ictimai fəaliyyətinin həkimlərin yeni nəslinin yetişməsinə, Azərbaycanda oftalmologiya elminin inkişafına güclü təsir göstərdiyini vurğulayıb. Tədbirdə çıxış eləyən AMİA-nın vitse prezidenti akademik İradə Hüseynova elmi əsərləri ilə Azərbaycan oftalmologiya elmini inkişaf elətdirən akademik Zərfə Əliyevanın əvəzsiz xidmətlərini xüsusi qeyd edib. Bildirib ki, görmə orqanının peşə patologiyası sahəsində apardığı elmi tədqiqatlara görə Zərfə xanım SSRİ Tibb Elmlər Akademiyasının akademiki Averbax adına yüksək mükafata layiq görülən ilk qadın olub. Daha sonra millətvəkili Aydın Mirzəzadə akademik Zərfə xanım Əliyevanın 20-ci əsr Azərbaycan tibb elminin inkişafındakı müstəsna rolundan danışıb. AMİA Azad Həmkarlar İttifaqının sədri professor Habil Qurbanov isə akademik Zərfə Əliyevanı gözəl ana, vəfalı ömürgü yoldaşı, intellektual keyfiyyətləri üzündə birləşdirən ziyalı, yenilikçi alim kimi xarakterizə edib. AMİA Qadınlar Şurasının sədri professor Rəna Mirzəzadə də Zərfə xanım Əliyevanın Azərbaycan elminə verdiyi töhfələrdən danışıb. Daha sonra tədbirdə akademik Zərfə Əliyevaya həsr olunan gözlərə işıq verən zərif insan ömrü adlı video nümayiş olunub. Tədbirin sonunda Azərbaycan Respublikasının əməkdar artistləri Nərgiz Əliyeva və İlham Nəzərovun ifasında sözləri Fikrət Qocaya, musiqisi Sevil Əliyevaya aid olan Ana mahnısı səsləndirilib. Yetər Kərimli, Ziya Xuduyev, Fərid Əşimov, Elm TV.